Əşrəf müəllim, Maliyyə Bazarları Nəzarət Palatasının məlumatına görə 2017-ci il bank sektoru müxtəlif bəndlərdə aşağı göstəricilərlə başa vurubdur. Bunun səbəbləri nədir? Bunun əsas səbəbləri təbii ki, bankların problemli kreditlərinin artmasıdır. Yəni ki, bankların verdiyi kreditlər qayıtmır. Eyni zamanda da ki, müştərilərin bank əmanətlərinin banklardan çıxarılmasıdır. Sadəcə maraqlısı odur ki, Maliyyə Bazarlarının Nəzarət Palatası bütün bunlara rəğmən qeyd edir ki, ötən ili bank sektoru 900 milyon, haradasa 900 milyon mənfəət götürüb. Yəni cəmi. Və halbuki 2016-cı illi o ələrlə başa vurmuşdu və əslində amma bank sektorunun ötən ildə bu 9 milyon mənfəəti bank fəaliyyətindən yox, dövlətin beynəlxalq banka hədiyə etdiyi 3 milyard dollardandır. Yəni 3 milyard dollarda bu haradasa manatla 5 milyard manatdır. Yəni İndi fikir verin ki, dövlət bank sektoruna 5 milyard bağışlayıb, bank sektoru da 9 milyonla mənfəətə çıxıb. Deməli, həmin o dövlət yardımı olmasaydı, deməli, bank sektoru ötən ili 4 milyarddan çox ərlərlə qutaracaqdı. Bu da ki, ölkə tarixində görünməyən bir şeydir. Yəni, əslində, 2017-ci il bank sektorumuz üçün müstəqillik dövründə ən ağır il oldu. Strateji yol xəritəsinə görə 2018-ci ilin sonuna kimi bankların saxlanlaşdırılması prosesi başa çatmalı. Sizcə bu ilin sonuna kimi bu proses yekunlaşacaq mı? Hesab edirəm ki, əgər adekvat addımlar atılsa, sağlam, dürüst və bu işi bilən adamlar bu işlə məşğul olsa, bəli, bu işi 2018-ci ildə bitirmək olar. Amma təəssüf ki, hələlik bu dediyim işlə həmin insanlar məşğul olmur, ona görə də inandırıcı deyil. Aha. Banklar bu günlərdə Azərbaycan Kredit Bürosu birincisi yaradıblar. İlk özəl kredit bürosu nə vəd edir, nələr gözləmək olar? Heç nə vəd etmir, yəni heç bir dəyişiklik baş verməyib. Hələ 2000-ci illərin əvvəllərindən, yəni 20 ilə yaxındır ki, Azərbaycanda mərkəzləşdirilmiş kredit reyestri adlı qurum onsuz da var. Yəni, bankların və bank olmayan kredit təşkilatlarının müştərilərinin kredit tarixçəsi həmin o reyestri də var. İndi həmin o reyestri məlumatını ötürürlər bu özəl quruma. Rəhbəri də elə eyni şəxs olacaq. Faktiki əvəzsiz özəlləşdirmədən gedir söhbət. Sadəcə bu özəlləşdirmə nədənsə bütün kredit təşkilatları arasında yox, cəmimiz 8 bank arasında aparıldı və hətta ümumiyyətlə gözlənti belə idi ki, bu özəl kredit büroları haqqında qanundan ki, yalnız kredit təşkilatları yox, ümumiyyətlə borc, yəni borc vermə fəaliyyəti ilə məşğul olan digər qurumlarda icbari şəkildə qoşulacaqdır. Yəni, söhbət gedir mi, nə bilim, lombardlardır, leasing şirkətləridir, nisiyə mal satan dükanlar hamısı. Amma qanunda yazıldı ki, onlar könüllü qoşula bilər. Təbii ki, könüllü də heç kəs gəlib ora qoşulan deyil. Deməli, elə əvvəlki sistem qalır. Sadəcə, əgər bundan əvvəl həmin sistem məxsus idi dövlətə, indi məxsus olacaq cəmi bu 8 banka və heç bir dəyişiklik olmayacaq. Borçlu vətəndaşların xaricə çıxışını qadağan edən qərarların sayı artır. Bu qərarlar məsələnin həlli üçün bir çözümdürmü, çarədirmi? Yox, əlbəttə ki, çarə deyil. Xüsusən nəzərə alsaq ki, o ölkədən çıxışa qadağalar bir qayda olaraq qanunsuz qəbul edilir. Yəni, əslində məhkəmələr həmin qadağanı o halda qoya bilər ki, borclu vətəndaşlar üzrsüz səbəbdən borcu qaytarmırlar. Amma əksər hallarda, hətta mən deyərdim ki, mütləq əksər hallarda vətəndaş üzrlü səbəbdən qaytarmır. Yəni, imkansızlıqdan qaytarmır. Bu da təbii ki, üzrlü səbəbdir. Və bu məhkəmə qərarları ona görə də
qanunsuzdur. Və son nəticədə bu onsuz da o vətəndaşların o borcu qaytarılmasına xidmət etmir. Hətta mən deyərdim ki, əksinə, çünki elə insanlar var ki, gedib xaricdə bir iş tapacaqdır, o işdən pulu qazanıb o borcu da bağlayacaqdır. Amma indi bunu da vətəndaşı bundan da məhrum edirlər və bunun da heç bir mənası yoxdur onsuz. Əkəmən, təşəkkür edirəm, suallarımıza davam cavab verdiyiniz üçün. Sağ olun.